Hər vaxtınız xeyir olsun. Hazırda biz Ağdam'da Ağdam Sənaye Parkı'nın ərazisindəyik. Ağdam şəhəri ilə paralel olaraq Sənaye Parkı ərazisindəki zavod və fabriklərin tikintisi də həyata keçirilir. Ağdam Sənaye Parkı'nda parkının hazırda 18 rezident və 4 qeyri rezidenti var ki, o qeyri rezidentlərdən də artıq məhsul istehsal edən müəssisələr var. Onlar öz istehsal etdikləri beton məhsulunu həm Ağdam şəhərinin tikintisində istifadə edirlər, eləcə də Sənaye Parkının ərazisində yeni qurulan zavod və fabriklərin tikintisində həmin məhsullardan istifadə olunur. Qeyd etdiyim kimi 18 rezident hazır ki vaxtda burada öz tikinti işlərini həyata keçirir və onlar müxtəlif məhsullar istehsal edəcəklər. Burada onlar istehsal etdikləri məhsul həm Ağdam şəhərinin tikilib qurulmasında, həm ətraf kəndlərin, eləcə də digər azad olunmuş ərazilərin tikilib qurulmasında həmin zavod və fabriklərin istehsal etdikləri məhsullardan istifadə olunacaq. Hazırda biz həmin sahibkarlardan birinin tikdiyi müəssisənin ərazisindəyik. İndi biz soruşacağıq görək bu müəssisədə nələr istehsal emal olunacaq və hansı ərazilərdə bundan istifadə ediləcək. Xoş gördük, hər vaxtınız xeyir olsun. Özü təqdim edin. İsmailov Roman, tikilən inşa edilən zavodun istehsalat üzrə rəhbəriyəm. Hal-hazırda inşa edilən zavod istehsalı, deməli bükülmüş boru və qutu profillərin istehsalı ilə məşğul olacaq. Deməli, nəzərdə tutulan zavod iş yerləri, deməli 110-130 daimi iş yeri nəzərdə tutulur. İllik məhsuldarlıq olacaq 100.221 ton. Və həmən məhsullar işğaldan azad olunmuş deməli ərazilərdə bərpasına belə deyim də istifadə olunacaq, bəli. Bir rezident kimi sizə hansı şəraitlər yaradılıb Sənaye Parkının ərazisində? Bir rezident kimi bizə yaradılan şəraitlər çox yüksək səviyyədədir. Yəni, hər şeyimdən təmin eləyirlər bizi. Işıq var, infrastruktur olaraq işığımız var, suyumuz var, qalmağa yerimiz var. Yəni, çox yüksək səviyyədədir. Roman müəllim, istehsal edici məhsul sizcə Ağdam və digər ərazilərin bərpasında nə qədər əhəmiyyətli olacaq? Çox bir yüksək belə deyim də, əhəmiyyəti olacaq bunun. Yəni, biz istehsal elədiyimiz boru və qutu profillər, bayaq qeyd elədiyim kimi, sırf ilk növbədə, deməli, işğaldan azad olunmuş ərazilərdə istifadə olunacaq və əgər lazım olarsa, Azərbaycanın digər bölgələrinə də biz ondan həmin məhsulu təmin eləyə bilərik. Müəssisənin nə vaxt təhvil verib istehsalata başlamağı düşünürsünüz? Planlaşdırırıq gələn ilin əvvəlinə. Təşəkkür edirik, xeyirli olsun, uğurlar. Bəli, qeyd etdiyimiz kimi Sənaye Parkının ərazisindəki rezidentlər hazırda müxtəlif məhsullar istehsal edəcək zavod və fabriklərin tikintisini həyata keçirdilər və bir məsələni qeyd edim ki, bu əraziyə rezidentlik statusu almaq üçün sahibkarların müraciətləri gündən günə çoxalır, onların müraciətləri var və baxılır və bu ərazilərdə onlara yer verilir, müəssisələrin tikilməsi üçün şərait yaradılır ki, həm burada Ağdamda bu cür məhsullar istehsal edilsin, eləcə də Ağdamlar bura köçəndə burada iş yerləri yaradılsın. Onu qeyd edim ki, Sənaye Parkı ərazisindəki fəaliyyət göstərəcək zavod və fabriklərdə təxminən 1000 nəfərdən yuxarı Ağdam sakini işlə təmin olunacaq. Ağdam Sənaye Parkından biz informasiyalar çatdırmağa çalışdıq. Buyurun, əlavə sualınız varsa eşidirik.